Hər vaxtınız xeyir, siz Yurt Televiziyasına baxırsınız. Bu dəfə müsahibə rubrikasında iqtisadi şaxələndirmə ilə bağlı danışacağıq. Suallarımızı İqtisadi İnkişaf Nazirliyi İqtisadi Siyasət Təhlil və Proqnozlaşdırma Şöbəsinin müdürü Ədalət Muradov cavablandıracaq. Salam Ədalət müəllim, xoş gördük sizi Yurt Televiziyasının efirində. Mövzumuzu bildiniz, mən bir az giriş eləmək istəyirəm. Azərbaycanda iqtisadi diversifikasiya prioritet elan olunub. Dövlət başçısı iqtisadi mövzuda keçirilən tədbirlərdə Azərbaycanda iqtisadi şaxələndirmənin, yəni iqtisadiyyatın enerjidən asılılığının azaldığı prioritet olduğunu bəyan edib. Bundan başqa, aprel ayında Bakıda keçirilən Davos forumunda da bu məsələ çox ciddi müzakirə mövzusuydu. Sizin fikrinizi bilmək istəyirəm. Azərbaycan iqtisadi şaxələndirmə yolunda hansı mərhələdədir? Mən ilk öncə Azərbaycan iqtisadiyyatının gələcəyi baxımından olduqca önəm kəsb edən bu məsələyə diqqət ayırdığınız üçün sizə minnətdarlığımı bildirirəm. Həqiqətən də Azərbaycan iqtisadiyyatının şaxələndirilməsi Azərbaycanda həyata keçirilən iqtisadi siyasətin əsas istiqamətidir. Və buna uyğun olaraq da həyata keçirilmiş iqtisadi siyasət tədbirləri ilk öncə qeyri-neft sektorunun inkişaf etdirilməsi istiqamətində həyata keçirilən tədbirlər həmişə prioritet olmuş və bu siyasətin də artıq nəticəsi göz qabağındadır. Mən sadəcə bir rəqəmi nəzərinizə çatdırmaq istəyirəm ki, Azərbaycanın ümumi daxili məhsulunda qeyri-neft sektorunun payı artıq neft sektorunun payını üstələyib. 2012-ci ilin yekunlarına görə bu göstərici 52,7%-dir. Və 2011-12-ci illərdə, əvvəlki illərdən tamamilə fərqli olaraq Azərbaycanda ümumi daxili məhsulun artım tempi bütövlükdə qeyri-neft sektorunun hesabına təmin olunmuşdur. Bunu göstərir ki, Azərbaycanda Azərbaycanın iqtisadi inkişafının, enerji sektorunun azaldılması istiqamətində həyata keçirilən uğurlu siyasət öz nəticəsini verib. Lakin bununla yanaşı, bugün Azərbaycanın ümumdaxili məhsulun qeyri-neft sektorunun xüsusi çəkisi bizi qani etmir. Bizim əsas məqsədimiz ondan ibarətdir ki, Azərbaycan bütövlükdə enerji sektorunun asılı olmayan bir ölkə olsun və Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyasında da məhz Azərbaycan iqtisadiyyatının şaxələndirilməsi əsas məqsəd, hədəf kimi qoyulub. Belə ki, 2020-ci ilə qədər Azərbaycanda qeyri-neft sektorunun orta illik artım tempinin 7%-dən az olmamaqla təmin olunması vəzifə kimi müəyyən olmuş və qeyri-neft ixracının adam başına düşən həcminin 1000 dollara çatdırılması hədəflənmişdir. Bu istiqamətdə də işlər gedir. İlk öncə Azərbaycan iqtisadiyyatında sənayeləşmə siyasəti, ölkənin qeyri-neft sənayesinin inkişaf etdirilməsi və bu sənayeləşmə siyasəti çərçivəsində də Azərbaycanda hazırda reallaşdırılan sənaye parkları layihəsi xüsusi önəm kəsb edir. Bu sənaye parklarının önəmi ondan ibarətdir ki, Səadət xanım, bu şaxələndirmə baxıb ilk öncə Azərbaycanın iqtisadi artımı baxımından yeni iqtisadi artım amilləri formalaşdırır. Bu onu göstərir ki, Azərbaycan gələcək iqtisadi artımı neft sektorunun artımı ilə bağlanmır. Azərbaycan daha çox artımın əsas mənbəyi kimi qeyri-neft sektorunu görür. Və ikincisi, Azərbaycanın qeyri-neft sektorunun rəqabət qabiliyyətinin artırılması və onun ixrac potensialının gücləndirilməsi baxımından bu sənaye parkları önəm kəsb edir. Və şübhəsiz üçüncü, Azərbaycanın innovativ inkişaf trayektoriyasına çıxarılması, qeyri-neft sektorunun inkişaf etdirilməsi və ölkə iqtisadiyyatının neft sektorunun asılının azaldılması baxımından həyata keçirilməsi gündəmdə olan əsas siyasət tədbirləri bunlardır. Bu istiqamətdə işlər davam etdiriləcək və biz ümid edirik ki, 2020 konsepsiyasının reallaşması nəticəsində 2020-ci ildə Azərbaycanın neft sektorunun Azərbaycan ümumdaxili məhsulunda payı çox az səviyyədə olacaq və qeyri-neft sektorunun payı təqribən 80% civarında olacaq. Bizim ilkin proqnozlarımız onu göstərir ki, təkcə deməli 2017-ci ildə qeyri-neft sektorunun Azərbaycan iqtisadiyyatında payı 71%-dən çox olacaq. Bugünkü rəqəmlərə baxsaq. Bəli. Yəni, sizin dediklərinizdən belə anladım ki, biz bu diversifikasiya prosesində yolun heç hələ ortasında da deyilik. Hələ hədəflərimizə doğru gedirik. Bugünkü rəqəmlər üzərində bir şey soruşmaq istəyirəm. Bax, dövlət büdcəsinin azı 75%. Ümumi daxili məhsulun 50%-dən çoxu, ixracın 92% neft sektoru hesabına təmin olunursa, onda biz bugün Azərbaycan iqtisadiyyatını diversifikasiya olunmuş iqtisadiyyat nəzəri və praktiki baxımından adlandıra bilərikmi? Bilirsiniz, faktiki olaraq 2012-ci ilin nəticələrini biz əsas götürmüş olsaq,
siz dediğiniz o rəqəmlər reallığı əks etdirir. Bu bir daha onu göstərir ki, ölkə iqtisadiyyatının şaxələndirilməsi siyasəti güclənməlidir. Və məhz bunu da nəzərə alaraq bu siyasətə diqqət artırılır. Ancaq, deyək ki, bir neçə il öncə ilə müqayisə etsək, biz orada görürük ki, siz göstərdiyiniz o rəqəmlərdə müsbət dəyişikliklər baş verib. Yəni, Azərbaycan iqtisadiyyatının neft amilindən asılılığında azalma baş verir. Ancaq bu azalma tendensiyası bizi qani etsə də, əldə olmuş nəticə bizi tam qani etmir. Yəni, siz dediyiniz kimi, ixracda payı, dövlət büdcəsinin gəlirlərində payı və s. qeyri neft sektorunun ön plana çıxması zəruridir. O ki, qaldı yolun başlanacında və ortasında bu konsepsiyanı əsas götürsək, mən deyədim ki, biz yeni bir yolun başlanacındayıq. Bu yeni bir yolda Azərbaycan iqtisadiyyatının köklü sürətdə dəyişdirilməsinə yönəlik bir yoldur. Ədalət müəllim, qeyri neft sektorunun inkişafı dedikdə biz prioritet olaraq hansı sahələrə daha çox güvənirik? Yəni, gələcək gözləntilərimiz daha çox hansı sahələrin inkişafınadır? Qeyri neft sektoru deyəndə biz ilk öncə qeyri neft sənayesini. Qeyri neft sənayesi daxilində kimya sənayesi, metallurgiya, biz buna xüsusi önəm veririk və qeyri neft sektorunun inkişafı baxımından önəm kəsb edən həm də yeyinti yüngül sənayesidir. Qeyri neft sektoru daxilində önəm kəsb edən ən vacib istiqamətlərdən digəri aqrar sektordur. Kənd təsərrüfatı məhsulları istehsalı və emalı baxımından Azərbaycanın böyük potensialları var və bu potensialın da reallaşdırılması istiqamətində də tədbirlər həyata keçirilir. Növbəti sahə informasiya, kommunikasiya, texnologiyalar sahəsi, turizm sektoru və şübhəsiz ki, Azərbaycanın yerləşdiyi coğrafi məkan və bu məkanla qaynaqlanan tranzit potensialı imkanlarının reallaşdırılması. Mən deyədim, qeyri neft sektorunun inkişafı baxımından bu sahələ xüsusi önəm kəsb edir və bu sahənin inkişaf istiqamətində də xüsusilə ciddi tədbirlər həyata keçirilir. Bəs ən azı ölkənin daxili tələbatı nöqteyi nəzərdən aqrar sektor necə? Aqrar sektoru mən dedim. Ümumiyyətlə, Azərbaycan iqtisadiyyatı kiçik iqtisadiyyat sayılır. Kiçik iqtisadiyyat deyəndə ümumiyyətlə iqtisadçılar o iqtisadiyyatı nəzərdə tutur ki, həmin iqtisadiyyat daxilində baş verən proseslər dünya iqtisadiyyatına təsir göstərmir. Azərbaycan kiçik iqtisadiyyatı ölkədir və Azərbaycan əhalisi 9 milyondan bir az çoxdur. Təkcə daxili tələbatı biz əsas tutmuş olsaq, Azərbaycanda böyük həcmdə istehsala ehtiyac qalmır. Ona görə də daxili tələblə yanaşı, xarici bazarlara çıxış imkanlarının genişləndirilməsi Azərbaycanın gələcək inkişafı baxımından xüsusi önəm kəsb edir. O ki, qaldı ərzaq təhlükəsizliyi baxımından bəli. Cənab Prezidentin də bununla bağlı tapşırığı var. Azərbaycan əsas ərzaq məhsulları ilə özünü təmin etməlidir. Bu sahədə də böyük nailiyyətlər əldə olunub. Əgər biz statistikaya baxsaq, görək ki, quş əti, yumurta, ət, süd məhsullarında Azərbaycan özünü təmin etmə səviyyəsi xeyli artıb. Bütün hallarda mən sizin fikrinizlə şərikəm ki, Azərbaycan gələcək inkişafı baxımından aqrar sektor prioritet olaraq qalacaq. Bəs turizm, ətraf dövlətlər konkret olaraq elə Türkiyəni götürək, bizim ən çox gedib gəldiyimiz və turizm imkanlarından yararlandığımız dövlət olaraq. Bizdə turizmin inkişafı üçün nə qədər təbii qaynaqlar olsa da, nə qədər gözəl imkanlarımız, şəraitimiz olsa da, bu sahənin inkişafı qarşımıza qoyduğumuz hədəflər baxımından o qədər də sürətlə getmir. Bu, bütün hallarda irəliyə doğru inkişaf var. Sürət ola bilsin, sizi qani etmir, bu, onu göstərir ki, istiqamət düzgün müəyyən olunub, onun tempini artırmaq olar. Əsas, mən ilə başa düşürəm ki, əsas o istiqamətin düzgün müəyyən olunmasıdır. O ki, qalıcı sürətin artırılması ilə bağlı, mən ümid edirəm ki, Azərbaycan turizm sektorunun inkişafı ilə bağlı həyata keçirilmiş tədbirlər daha xüsusilə, demək, orta təbəqənin Azərbaycan regionlarında turist kimi istirahətini təşkil etmək baxımından həyata keçirilən tədbirlər öz bəhrəsini verəcək. Bu baxımdan da siz bilirsiniz ki, cənab prezident bəyan edib ki, Bakı elitar turizm mərkəzinə çevrilməlidir. Və bunu da nəzərə alaraq Bakıda 6-5 ulduz otel son qısa müddət ərzində istifadəyə verilib. O ki, qaldı regionlarda 3 və 4 ulduzlu otellərə daha çox üstünlük verilir ki, orta təbəqənin turizm kimi o potensialı reallaşdırıla bilsin. Regional ölkələrlə müqayisədə rəqabət baxımından Azərbaycan bu istiqamət işlərini artıracaq. Çox ehtimal ki, rəqabət mübarizəsində o turist uğrunda mübarizə daha da sərtləşəyir. Ən azından qonşu Gürcüstan, qonşu Türkiyədə
bu sahədə görmüş işlərə adekvat olaraq Azərbaycan da öz işlərini, səylərini gücləndirəcək və inanıram ki, Azərbaycan yaxın bir gələcəkdə regionun turizm mərkəzi kimi öz nüfuzunu daha da artıracaq. Ədalət müəllim, Azərbaycan hökumətinin iqtisadi diversifikasiya siyasətində o əsas ağırlıq mərkəzi hansı vektor üzərində qurulub? İdxalı əvəzləyən yoxsa ixrac yönümlü milli iqtisadiyyatın formalaşdırılması? Çox əla bir sualdır. Bu sual ətrafında xeyli müddət Azərbaycanda bir müzakirələr də oldu. İdxal əvəzləyici və ixrac yönümlü iqtisadiyyatın formalaşdırılması. Bir modeldir bu. İqtisadiyyatın inkişaf modellərindəndir. Praktikada göstərir ki, İxrac yönümlü iqtisadiyyatlar daha çox uğur əldə etmişlər. Məsələn, Asiya pələngləri deyilən ölkələrin o inkişaf strategiyasının əsasını ixrac yönümlü model qurub. Amma Latin Amerikası ölkələrində deyək ki, bu daha çox idxalı əvəzləyici. Bizim 2020 konsepsiyamızda bir mənalı göstərilib ki, Azərbaycan iqtisadiyyatının ixrac yönümlü modelə transformasiyası təmin olunacaq. Bu demək ki, Azərbaycan gələcək iqtisadi siyasətində daha çox üstünlük veriləcək ixrac yönümlü tədbirlərə. Bu da o deməkdir ki, ixrac daha da liberallaşacaq, ixrac prosedurlar daha da asanlaşacaq və ixrac üçün bütün zəruri şərtlər təmin olunacaq. Yəni, bu inkişaf baxımından bu qaçılmazdır, bu zəruridir. Bu tədbirlər həyata keçirilməlidir. Aydındır, siz bunu 2020 konsepsiyası çərçivəsində dediniz. Bəs son 5-6 ilin vəziyyətinə, rəqəmlərinə baxsaq, bax, onda hansı mənzərə yaranır, hansı ixrac yönümlü sahələri qeyd etmək lazımdır və ümumiyyətlə bu istehsal olunan məhsulların həmin o ixracda payını əks elətdirən statistika nə deyir? Statistika onu deyir ki, ixracda qeyri-neft məhsullarının payı azdır, hətta çox azdır. Məhz o statistik o göstəricilər əsas tutaraq o ixracın, qeyri-neft ixracının artırılmasına dair tədbirlər nəzərdə tutulub və məlumat üçün qeyd edim ki, 2011-13-cü illər üzrə qeyri-neft məhsullarının ixracının stimullaşdırılmasına dair Nazirlər Kabinetinin tədbirlər planı təsdiq olunub, o tədbirlər planına uyğun olaraq da işlər görülür. Ancaq bütün bunlarla yanaşı, həmin o sahədə işlərin davam etdirilməsi, qeyri-neft sektorunun ixracının artırılması istiqamətində hələ bir çox işlərin görülməsinə ehtiyac var. Rəqəmlər onu göstərir ki, bizim ixrac, əsas ixrac məhsullarımız bizim kənd təsərrüfatı məhsullarıdır, alüminium xammalı məhsullarıdır, qeyri-neftdə çox az sayda həcmdə kimya məhsullarıdır, qara metaldan hazırlanan məmulatlardır, çox az. Bizim o bütövlükdə qeyri-neft ixracımız təqribən 2 milyarddan azdır. Yəni, bu bizi qani etməz. Ona görə də adam başına düşən ixracın həcmi 200 dollar olduğu halda gələcək 7 ildə onun 5 dəfə artırılması hədəf kimi müəyyən edilib və o hədəfə də çatmaq üçün də o tədbirlər həyata keçiriləcək. Dünya praktikasında iqtisadiyyatın şaxələndirilməsi prosesi konkret institutlar vasitəsilə, inkişaf institutları vasitəsilə həyata keçirilir və bizdə də belə bir struktur var, ASPROMU, İxracın və İnvestisiyaların Təşviqi Fondu. Mənim üçün maraqlıdır. ASPROMU vasitəsilə bugünə qədər ümumiyyətlə Azərbaycanın hansı məhsulu, hansı şirkəti dünya bazarında brendə çevrilə bilib? Bax, yerli məhsullarımızın və şirkətlərimizin dünyada tanıdılması, bizim sahibkarların bir dünya bazarına yolunun açılması baxımından bu qurum hansı işləri görür? Mən azından onu deyə bilərəm ki, təkcə 2012-ci ildə ASPROMA Azərbaycan daxilində və Azərbaycan xaricində 308 biznes forumlar, görüşləri, müzakirələr keçib. Həmin o görüşlərin, biznes forumlarının əsas məqsədi Azərbaycan sahibkarlarının xarici sahibkarlarla əlaqəsinin qurulması, Azərbaycan məhsullarının ixrac potensialının reallaşdırılması istiqamətində tədbirlərin həyata keçirilməsidir. Konkret olaraq hansı Azərbaycan məhsulunun brend kimi ASPROMA vasitəsilə dünya bazarına çıxarılması sualınıza cavab olaraq deyə bilərəm ki, Azərbaycanın nar şirələri məhz birbaşa olaraq ASPROMA-nın dəstəyi nəticəsində artıq Avropa, Amerika ölkələrində bir Azərbaycan brendi kimi tanınmağa başlayıb. Və bu iş çox bir vaxt aparan bir işdir və dünya bazarında yeni məhsulun istehlakçılar tərəfindən qəbul edilməsi üçün çox uzun müddətli, çox gərgin iş aparılması tələb olunur və bu istiqamətində də ASPROMA
işlerini aparır. Hər halda Asprom onun bu fəaliyyətinə dair saytında yəni hesabatlar və yaxud da ki marketing təhlillərinə rast gəlmədim. Amma bir məqamı soruşmaq istəyirəm sizdən. Söylədiyiniz o biznes forumlardır, iş adamlarının görüşləridir. Biz də davamlı şəkildə işıqlandırırıq. Adətən hər halda Bakıda daha çox keçirilir. Nəinki ölkədən kənarda. Sizə elə gəlmirmi ki, Azərbaycanın sərhədlərindən kənarda iş adamlarının çevrəsinə çıxmaq, yəni məhz həmin bu təşviq işini daha çox həmin o iş adamlarının fəaliyyət göstərdiyi mühüm məkanda, coğrafiyada aparmaq daha çox səmərə verə bilər? Mən sizinlə razıyam, amma statistika əgər baxsanız, o görüşlərin bir coğrafiyasına siz baxsanız, təqribən yarısından yarısı həmin o tədbirlərin Azərbaycanın xaricdə keçirilir. Və təkcə Azproma o Azərbaycan məhsullarının ixracı istiqamətində iş aparmır. Azərbaycan Azproma bizim Azproma institutumuz həm də Azərbaycan investisiyalarının xarici bazara çıxarılması istiqamətində işlər aparır. Ki və onun da nəticəsidir ki, təkcə onun nəticəsi yox, o cümlədən də Azpromanın fəaliyyətinin nəticəsidir ki, Azərbaycan artıq investisiyalar cəlb edən ölkədən investor ölkəyə çevrilib. Bir çox xarici ölkələrdə də Azərbaycan investisiyaları yatırılır. O ki, qaldı sizin istəyinizlə bağlı, arzunuzla bağlı nə ola bilsin ki, Azərbaycanın məhsullarının dünya bazarında daha da yaxşı, daha tez tanıdılması istiqamətində işlərin sürətləndirilməsinə ehtiyac var. Ola bilər ki, bəlkə buna əlavə vasitələrin cəlb olunması, məsələn, tutaq ki, həmin ölkələrdəki yerli media strukturları ilə hansı əlaqələrin qurulması, promo roliklərin yerləşdirilməsi, daha geniş ictimaiyyətə, hədəflədiyimiz ölkələrdə daha geniş ictimaiyyətə müraciət edə bilməyimiz ki, Azərbaycanın imkanları ilə daha çox insan tanış ola bilsin. Doğrudur, biz bir məlumatı mən sizə deyim. Deməli, hər rübün sonunda biz Azərbaycanın xarici ölkələrdə yerləşən diplomatik nümayəndələrinə Azərbaycan iqtisadiyyatı haqqında olduqca geniş məlumatlar təqdim edirik. Ki, Azərbaycan iqtisadiyyatının mövcud maxt iqtisadi durum, sahibkarlığın inkişafı, biznes mühiti, investisiya mühiti, hansı sahələrə investisiya cəlb ehtiyac var, məsələn, Azproman tədbirləri və s. haqqında. Yəni, siz dediyiniz o məqsəd nəzərə alınmaqla ki, Azərbaycanın o potensialının xarici bazarlara çıxarılması, o baxımdan o işlər görülür. Maraqlı bir məsələni soruşmaq istəyirəm sizdən. Fərdi sahibkarların müxtəlif dövlətlərdən, tutaq ki, Azərbaycandan bir xırda və yaxud orta sahibkarlıqla məşğul olan bir iş adamının xarici dövlətlərdə eyni tipli, yəni özü ranglı bir sahibkarla birbaşa əlaqələr qurması, onun istehsal etdiyi məhsulları Azərbaycana gətirməsi və yaxud buradakının istehsal etdiyi məhsulları həmin şirkətin vasitəsilə xaricə çıxarması müxtəlif maniyələr rast gəlir. Yəni, konkret olaraq özüm şahidiyəm ki, bu cür müraciətlər eləyən sahibkarlar olub, o şirkətlərdən razılıq ala bilməyiblər ki, sizin ölkədə iş qurmaq asan deyil, müxtəlif subyektiv və bürokratik mərhələlər keçmək lazımdır. Bax, bu cür problemləri aradan qaldırmaq üçün hansı bir mexanizm işləməlidir ki, bütün ümidlər, o investisiyanın cəlbi və həm də Azərbaycanın investisiya yatırması məsələsi Azpromun ümidinə qalmasın, yəni fərdi sahibkarlarda əlaqələr qura bilsinlər? Bilirsiniz, bütövlükdə fərdi sahibkarın onun xaricdəki analogi ilə birbaşa əlaqə yaratması ola bilsin o qədər də vacib deyil. Qəbul olunmuş norma belədir ki, o fərdi sahibkarlar o peşəkar birliklər yaradırlar. O fərdi sahibkarlar adından o peşəkar birliyi təmsil edən şəxs danışıqlar aparır. O ki, qaldı bürokratik əngəllərlə bağlı, ən azından deyək ki, sahibkarlıq subyektlərin qeydiyyatına dair vahid pəncərənin tətbiqi, sərhəd keçid məntəqələrində nəqliyyat vasitələrinə baxışın vahid pəncərə vasitəsilə həyata keçirilməsi, ondan sonra idxal və ixrac əməliyyatları zamanı sadələşdirmə, tələb olunan sənədlərinin sayının azalması, bu bürokratiyanın süni maneələrin aradan qaldırılmasına yönəlmiş tədbirlərdir. Və bundan savayı o sahibkarlıq fəaliyyətinə əsasız müdaxilənin də aradan qaldırılması üçün siz bilirsiniz ki, yoxlamaların məlumat reyestri yaradılıb Ədliyyə Nazirliyində. Heç bir dövlət orqanı həmin o reyestrə məlumat öncədən daxil etmədən, sahibkarı məlumatlandırmadan onun fəaliyyətini yoxlaya bilməz. Bütün hallarda bu istiqamətdə işlər aparılıb və əsas məqsəd deyil ondan ibarətdir ki, o sahibkarın sərbəstliyi təmin olunsun.
Əgər konkret başqa İqtisadi İnkişaf Nazirliyi də bu sahədə ciddi işlər görür, deyək ki, sahibkarlıq mühiti, investisiya mühiti və bununla bağlı konkret investorun konkret təklifi varsa və yaxud Azərbaycan investisiya yatırmaq istəyir, bununla yanaşı onun digər hər hansı bir problemlə üzləşdiyi faktları varsa, biz onun böyük məmnuniyyətlə araşdırırıq. Azərbaycan hökuməti ixracı vergidən tam azad etdiyini deyir. Amma yenə də ayrı-ayrı sahibkarlar var ki, qeyri-rəsmi qadağaların mövcud olduğunu, ixrac üçün müəyyən əngəllərin yaradıldığını bildirirlər. Və təbii ki, söhbət burada bir nəfərdən, iki nəfərdən getmir, müəyyən bir hissə sahibkarlardan gedir. Maraqlıdır, bu yolda niyə bugünə qədər mükəmməl bir mexanizm qurmaq mümkün olmayıb? Ən azından o ixraca rüsum və vergilərin ləğv olunması məsələ o məqsədi güdür ki, o ixrac zamanı sahibkar o süni maneələrlə üzləşməsin. O ki, qaldı hər hansı bir sahibkarın xarici ticarət fəaliyyəti zamanı üzləşdiyi qeyri-qanuni hallarla, bu artıq mənə başa üçün hüquq mühafizə orqanlarının səlahiyyətidir. Belə hallar əgər varsa, mən həmin o sahibkarlara tövsiyə edərəm ki, bu faktlar haqqında adəti qurumlara məlumat versinlər. Ədalət müəllim, çox sağ olun, təşəkkür edirəm maraqlı söhbətiniz üçün. Bir də xatırladıram ki, Yurt Televiziyasının müsahibə rubrikasında qonaq İqtisadi İnkişaf Nazirliyinin İqtisadi Siyasət Təhlil və Proqnozlaşdırma şöbəsinin müdürü Ədalət Muradov idi.